Değerli tanışıcılar, bugün Hürriyet TV nefrində tarix ve medeniyet jurnalı ile bir celayen devamı olan ermenilerin güclere karşı 1992-94 yıllar soyqırımı haqda programı sizlere sunuruq. Programın aparıcısı, yazısı, tarix araştırmacı Xaqani İsmail'dir. Birinci Dünya Savaşı döneminden günümüze geldiğinde de ermeni iddiaları siyasi, mənəvi, etnik sınırlar tanımadan ermenilere rəhim və güzəşt edərək dövlətçilik haqqı tanımış konşu xalqların, o sıradan Türk, Gürcü, Azərbaycanlı siyasi, mənəvi, etnik kimlikleri üzərinə yerməkdədir. Bu da təsadüfi deyil ki, Rusiyanın Gürcüstana və ümumilikdə Qafqaza yeni baskı dalgaları fonunda ermənilərin təcavüzkarlıq ruhu hada havalanmış və bir erməni keşişinin deyimində açıq, həyadan uzaq ifadə olunduğu kimi iki erməni dövlətinin olmasından məmnunam, ancaq üçüncüsü də lazımdır, Cavahetiya. Hər cür beynəlxalq normaları və sərhəd bütünlüyü prinsiplərini pozmaqdan qurur, duyma eyforiyasına qapılmaq durumundadır. Ermənilərin Gürcüstanın indiki Samsxeti Cavahetiya mahalında və başqa bölgələrində törətdikləri vəhşiliklər, təcavüz, terror və bölücülük fəaliyyətləri haqda Çağdaş Gürcü mətbuatı saysız hesabsız faktlar dolu məqalələr yayınlamaqdadır. Bu fəaliyyətləri və Çağdaş erməni iddialarının boyutlarını anladan faktiki məqalələrdən ibarət topluda günümüzdəki erməni Gürcü ziddiyyətlərinə dair mənzərə daha gerçəkçi bir şəkildə üzə çıxır. Filologiya elmlər doktoru erməni şünas Bondo Arveladze'nin Ermənistan Respublikası Yazıçılar İttifaqının sədri Sero Xanzadiyana 1995-ci ildə yazmış olduğu açıq məktubu çağdaş erməni vəhşiliyinin bir çox mühüm detallarını da ortaya qoymuşdur. Bu məktubdan iqtibas gətirərək bildirək ki, 23 yaşlı Müziya M. Suxumidə Qoqova küçəsində öz evində erməni yaraqlıları tərəfindən qrup halında zorlanmışdı. Sonra kef məclisi qurulmuşdu. Huşu özünə gələn Müziya M. avtomatdan açdığı ateşlə 7 quldurdan 3-ünü öldürmüş, 4-ünü isə yaralamışdır. Yerli sakinlərdən kimsə onu gizlətmişdir. Fəqət yaxınlıqda yaşayan erməni onları ələ vermiş və batalyondan gələnlər onu həyətə çıxararaq yenidən zorlamış, əzab vermiş, qulaq və barmaqlarını kəsmiş, sonra isə güllələmişlər. Sentyabr 10-da Suxumi rayonunun ən qədim kəndi Akafda erməni yaraqlıları Raulun, İlya Papiyanın, Anzorun, Generin, Otar Qaguanın, Nora Aroniyanın, Kuta Kardavanın ailə üzvlərini məhv etmiş, evlərini yandırmışlar. Akafda 27 nəfər bu hücumun qurbanı olmuşdur. Bu qanlı olayları törədən ermənilər bağıra-bağıra deyərmişlər. Siz gürcüləri bu torpaqlarda yaşamağa qoymayacaq. Bunda Arveladze'nin yuxarıda təqdim etdiyi vahiməli olaylar hansı dönemde ve hansı coğrafyada baş vermiştir? İndi isə kısa olarak bu məsələlər aydınlaş edirik. Tanınmış Gürcü alimleri Bondar Velazze ve Teymuraz Mübçuani'nin sənədli materiallara əsaslanan araştırmaları bu sualları hər tərəfli şəkildə cavablandırır. Gürcüstan baş prokurorluğunda qorunan həmin araştırma materialları Marşal Bağramyan adına Erməni batalyonunun Abxaziyada gürcülərə qarşı soyqırımı törətdiyini sübuta yetirir. Yuxarıda Arveladze'nin məktubundakı faktlar da istintaq sonucunda təsbit edilmiş dəlillərdəndir. O olaylarla bağlı bəzi başqa epizodları da diqqətə çatdırmaq istərdik. Burada biz bir neçə istintaq sənədindən İqtibaslar sizə təqdim edəcək, o cümlədən şahidlərin ifadələri sizlərə təqdim olunacaq. Bu sıradan
Şahit Kvaratskhelia Inniko Teodorovna, 1932 yıl doğumlu, Guljib bölgesi, Şavi kendi. Onun ifadesi böyledir. 29 sentyabr 1993 yılında silahlı ermeniler bizim kende girdiler ve hemen gün gözlerin evlerini yağmalayıp yandırdılar. 29 sentyabrda ele birinci gün ermeniler bizim konşu 41 yaşlı Kvashilava Valerini, 70 yaşlı Gegeçkorin Satan'ın Gayni Gurripşi bölgesinden Lata kendinden olan 70 yaşlı Kvaratskhelia'nı, 80 yaşlı Çikovani Maşonu'nun gelini, 55 yaşlı Nanulini, demeli bu hanımı erinin bastırıldığı mezarda doğruyorlar. 80 yaşlı Skuluhiya Vladimir'i, 60 yaşlı Latarya Biçikon'u ve onun kardeşi 55 yaşlı Latarya Givini, 65 yaşlı Samushiya Valerini, kardeş ve bazı 70 yaşlı Bebia Ketonu ve 68 yaşlı Bebia Revazı, Suhimi bölgesi Şurom kendinden olan, Zemo Pşavi'den olan Samushiya Lidan'ı kardeşi Samushiya Mishiko'nun evinde öldürdüler. 70 yaşlı Cemiya Tinan'ı ve Cemiya Lüban'ı öldürdüler. 40 yaşlı G.C. yani burada adının baş harfleri yazılı ve soyadın ve onun 14 yaşlı L.Ş. 13 yaşlı L.Ş. demeli bu kızlar da ermeniler ve başka muzlular tarafından zorlanmış. Sonra Samushiya Mugeli'nin ailesinde öldürülmüşler. 29 sentyabrda bu ailede 15 nefer öldürülmüştü. 55 yaşlı Vladimir Samushiya, onun bacısı 65 yaşlı Samushiya, adı yoktu, soyadı gösterilir. 38 yaşlı Leyla Samushiya, 67 yaşlı Huta Samushiya ve onun hayat yoldaşı 60 yaşlı Raya Samushiya. Bu ailede soyadlarını bilmediğim Suhum'dan olan iki kadın da öldürülmüştü. Shonya Jora'nın ailesinde Gulripshi ilçesinin Matsara kendinden olan iki neferi, 80 yaşlı erle onun 70 yaşlı kadını öldürmüştüler. Karda ve Şota'nı ise öz heyetinde öldürdüler. Onun 80 yaşı oğlunsa 50 yaşı vardı. Darsenya Taras 80 yaşında, Kvaratskhelia 65 yaşında, Çiketaniya Gedvan da 65 yaşındaydı. Çiketiani Gedevan'ın ailesinde 60-65 yaşlarında olan Suhum bölgesinin Odişi kendinden gelmiş şəxs ve Drandadan gelmiş üçü bircə, biri de tək olan şəxslər de öldürülmüştür. Mən onların soyadlarını yada sala bilmirəm. Samushiya Apollon 70 yaşında, onun kadını Samushiya Eter 65 yaşındaydı. İsmailova İza ise 60 yaşındaydı. Bu ise Azerbaycan kökenliydi. Yəqin orada ailə həyatı qurub. Mən Abxaziyadan gələn kadının Kvaratskhelia Gülnara Erminovna ve kızım Kvaratskhelia Marina 62. yıl doğumlu, hansı ki 20 sentyabrda Babuşehir Havalimanı'nda bombardıman zaman yaralanmıştı. Marina Pşavi'de evde kalmıştılar. 1995. yılda benim hayat yoldaşım 17 sayılı yazılı kaynakta düzeliş hatası var diye ben orada bir qeyd etmişim öz kitabımda. Pşavi kendinden 1995. yılda benim hayat yoldaşım Pşavi kendinden geldi ve bildirdi ki konşu Ermeni Kabasakalyan Albert Ervandoviç bizim kızımızı öldürdü. Bakın bir şahidin ifadesinde
ne kadar hadise ve ne kadar insan hayatından bağlı faziler ifade olunur. Sonra Şahit Siçinava Etir Aleksandrovna, onun ifadesine bu 1942 yıl doğumlu, Gurribşi bölgesi Puşariçendi. Adını yada sala bilmediğim 7. sınıf şagirdini öz evlerinin balkonunda cekbirlediler. Y.C. ve onun 7. sınıf şagirdi olan bacısını güllələməmişdən qabaq zorladılar. Katil ve zorlayanlar o Çamşir bölgesinin Labri kəndindən olan ermənilər idi. Onlara bizimle üzbəüz qonşuluqda yaşayan ermənilər de kömək edirdiler. Onların soyadı Qasparyan idi. Abxazlar bize gelmişler. Söhbət esnasında aydın oldu ki, onlarla qohumluq əlaqələrimiz var. Var imiş. Ona göre de bize karşı heç bir hadisə törətmədilər. Burada her hansı bir epizoddan söz gelir. Abxazların sırasında o vaxt bir ermeni vardı. Abxazların bir neçə, Abxazların bize yanaşması faktı. Onun hoşuna gelmedi. Ve inciyerek həmin gün onların dəstəsindən ayrıldı. Yani bu Abxazlar rəhimliymiş. Ona göre ermeniler o dəstədən ayrılıb. Bir ermeni o dəstədən ayrılıb. Həmin ermeni növbəti gün bir neçələrdən ibarət artık özü qurub təşkil edərək qatillər də özü ilə gətirdi və onlar bizimkiləri plomyotla öldürdülər. Şahid Rexviyaşvili Venera Aleksandrovna 1934-cü il doğumlu Qaqira şəhəri Vaja Pşavela küçəsi 151 ünvanında yaşayır. Yaşayan bir şəxsdir. Onun ifadəsində deyilir. Abxaz bölücülərinə bəzi muzlular və ermənilər də kömək edirdilər. Gürcüləri Qaqra stadionuna qovdular və orada onlara hər cür işgəncə verdilər. Başlarını kəsdilər. Sonra isə bu insan kəllələri ilə futbol oynadılar. Şahid Belousova Nata Mikhailova 1949-cu il doğumlu Qulribşi bölgəsi Branda kəndi. Onun ifadəsində deyilir ki, 20 sentyabr 1993-cü ildə ermənilər Kazaklar və Abxazlar da yanına alaraq yəqinlər muz Kazaklar yəqin muzludur, Abxazlarda yerli. Axaldoba kəndinə girdilər və qışqırdılar ki, hamı küçəyə çıxsın. Xalq, qadınlar və uşaqlar eşiyə çıxdılar. Onları stadiona qovdular. 10-14 yaşındakı uşaqları zorladılar və sonra öldürdülər. Şahid Kovalya Lyuda Şalvovna 1957-ci il doğumlu Qulribşi bölgəsi. Ermənilər Abxazlardan pis idilər. Onun ifadəsində deyilir. Bizimlə savaşmaq məqsədilə öz batalyonlarını yaratdılar. Bütünlüklə bizim kəndi yandırdılar. Mənim evimi də həmçinin. Şahid Dolidze Teymuraz Şalvoviç 1995-ci il doğumlu Qulribşi bölgəsi Dranda kəndi. Dranda kəndində bütün gözlərin evləri yandırıldı. Məndə olan biləcək bütün hərbi əməliyyatlarda Topalyanın əsasını qoyduğu Bagramyan adına batalyon fəal iştirak edirdi. Topalyan yaşayış yerlərini və qonşuları yaxşı tanıyırdı. Biz bu şahid ifadələrini təqdim etməkdə məqsədimiz odur ki, bu soyqırımın mənzərəsi ilə və erməni vəhşiliyinin detalları ilə sizləri tanış edək. Şahid Qulva Avtandil Mamantoviç 1928-ci il doğumlu Puşavi kəndi. Ermənilərə tək qollu, avtomat silahlı, yaxasından iri gümüş xaç asılmış cavan bir şəxs başçılıq edirdi. Bəzilərinin şapkalarında yazılmışdı. İ.X. Bagramyan adına batalyon. Şahid Kvaratskeliya Lingdar Nikolayevich 1937-ci il doğumlu Qulribşi bölgəsi Qanaxlıba kəndi. Daha çox ermənilər fəallıq edirdilər bu hadisələrdə. Onların içərisində bizim kəndin erməniləri də var idi. Hansı ki, gözləri öldürür və zorlayırdılar. Şahid Şengeliya Şonya
Gülnazi Bagratovna, 1951-ci il doğumlu, Qulyabinskiy bölgəsi, Dranda kəndi. Mənim bacılarımı aparıb zorlayanları tanıya bilirəm. O bilərəm. Onlar erməni millətindən olan silahlılar idi. Şahid Daniliya Lili Zavuryevna, 1979-cu il doğumlu, Qulyabinskiy bölgəsi, Dranda kəndi. Anam mənə bildirdi ki, 2 oktyabr 1993-cü ildə bir erməni atamı bizim evdəcə öldürüb və anam atamı həyətimizdə bastırıb. Yəni burada şahid ifadələrinin say hesabı yoxdur. Sadəcə olaraq biz sizi yormaq istəmədən ancaq nisbətən də olsa təfərrüatı sizə çatdırmaq üçün bir neçə şahid ifadəsindən örnəklər gətirdik. Say hesab bilməyən, yuxarıdakı qəbilədən olan bu hadisələr Suxum şəhərini və Suxum və Qali bölgələrini əhatə etmişdir. Bu olayların qəhrəmanlarının Bağramyan adına batalyon üzvlərinin də tam olmayan siyasi bəlli olmuşdur. Yəni, mən də bunları ermənilər, müsəlmanlar, xristiyanlar, yahudilər qarşı soyqırımı adlı kitabımda və digər əsərlərimdə həmin bu batalyonun üzvləri və bunlarla bağlı digər materialları da yayınlamışam. Bizim deməli bu Abxaziyadakı olayları bir də mən nisbətən təfərrüatı ilə niyə təqdim eləmək istədim? Bu artıq Xocalı olaylarına bənzəyən bir olaylar idi. İlk dəfə mən bu haqda elmi məqalə təqdim edən zaman Tarix İnstitutunun nümayəndələrindən hətta bir nəfər soruşdu ki, yəni bu qədərmi? Yəni bu bir çox illər bundan öncə mən bunu təqdim etmişdim. Ermənilərin xristianlara qarşı soyqırımı sırasından dedilər ki, yəni bu dərəcədə mi ki, etkili hadisələr olub, faciələr olub? Dedim, bəli və dəlillər də ki, hamısı Gürcüstan Baş Prokurorluğunun əli sənədləri sırasında qorunmaqdadır. Foto materiallar deməli də o sıradadır və bütün bəlgələr o sıradadır və şahidlər də hal-hazırda yaşayanlar çoxdur o şahidlərin sırasına. İndi bu soyqırım olaylarından bir yerdə haşiyə çıxaraq bir məsələyə toxunmaq istəyirik. 1918-ci ildə İstanbulda Böyük Ermənistan bir fantastik xəritəsi nəşr olmuşdu. Güya tarixi xəritə idi. O xəritədə Böyük Ermənistanın sınırları Qara dənizdən Xəzər dənizinə dək, Batum, Axaz, Xeta, Tiflisdə daxil olmaqla, Samsundan Aralıq dənizinə və Selevkənin quzey hissəsinə dək çox böyük əraziləri əhatə edirdi. Həmin xəritədə Gürcüstana ensiz bir nahiyə ayrılmışdı. Mən bunu ona görə burada deməli oldum ki, ötən proqramımızda da bildirdiyimiz kimi ermənilər Gürcülərə qarşı artıq 1905-ci ildə və 1918-ci ildə soyqırma hadisələri törədərkən Gürcüstan torpaqlarına da deməli onların çox ciddi iddiaları var idi və bu soyqırım hadisələrini ermənilərin Gürcülərə qarşı torpaq iddiaları çərçivəsində anlamaq yerinə düşərdi. Ona görə də bir daha bu məsələni vurguladım. Bağramyan adına erməni batalyonuna gəldi istəyirsə, bu demək olar ki, bir diviziya böyüklüyündə bir qurum idi. 2000-ə qədər üzvü var idi. Yəni bu gürcü qaynaqları belə yazır. Deməli Böyük Ermənistanın ərazi parçalarını hazırlamaq məqsədindən mi qaynaqlanır? Görəsən bu Bağramyan adına batalyonun törətdiyi soyqırım olayları. Təbii ki, bəli. İndi baxın bu istintaq sənədləri sırasında deməli şahid ifadələrində bildirilir ki, 27 sentyabr 1993-cü il tarixində və gürcü qadınlarla uşaqlarına qarşı hiləgərcəsinə qırğın törətdikləri başqa günlərdə yaraqlı ermənilər qışqıraraq deyirmişlər.
Abhazya sizin idi. İndi oldu bizim. Abhazya kiçik Ermənistandır. Böyük Ermənistanın qərb sahilləridir. Əlbəttə, Gürcü ziyalılar sırasından Bondo Arveladze'nin timsalında və başqalarının timsalında Gürcü ziyalıları susmamış, hətta o dönəmdə Ermənistan prezidenti vəzifəsini daşımış Robert Koçaryana və bütün ermənilərin katolikosu 2. Qareginə məktubla müraciət edərək onların Ermənistan və erməni xalqı adından Gürcü xalqından rəsmən özür istəmələrini tələb etmişlər. Ancaq qəribə burasındadır ki, ermənilər tərəfindən bu cür amansız soyqırıma uğramış və ərazilərinə göz dikilmiş Gürcüstan dövləti üzərinə gələcək yeni təhlükələri önləmək üçün Çünsə heç olmasa Azərbaycan və Türkiyə ilə səmərəli əməkdaşlıq etməyə xüsusi maraq göstərmir. Bu da bölgədə etibarlı barış ortamının yarana biləcəyi arzularını şübhə altına salır. Soyqırımların təkrar olunmaması üçün sağduyulu xalqlar və dövlətlər etkili bir tərəf formalaşdırmalıdırlar. Bugünkü qonumuz haqqda bu qədər. Diqqətinizə görə təşəkkür edirik.